Bu il vədlər biz sərhədləri möhkəmləndirməliyik və divar inşa etməliyik. Və ABŞ-ın 10 illərdir davam edən siyasətinə qarşı təhdidlərlə müşahidə olunub. Reis aktı yeni imigrantların dövlətdən maddi yardım almalarının qarşısını alır. Bunların hamısı isə ölkənin sərhədlərində təhlükəsizliyi artırmaq və iqtisadiyyatı gücləndirmək adı altında edilir. Trumpın tərəfdarları bunu alqışlayır, milyonlarla digər insan isə lənətləyir. Onların arasında ABŞ-a uşaq ikən gətirilən sənədsiz millennial işçilər, qəti qorunma statusundan faydalanan insanlar, qaçqınlar və bir neçə ölkədən gələn ziyarətçilər var. New York kimi müxtəlif millətlər və etnik mənsubiyyətlərə aid insanların yaşadığı şəhərlərdə bir çox insan səsini ucaldır. Trump qorxu vasitəsilə hakimiyyətini gücləndirir. Bunun bizim təhlükəsizliyimizlə heç bir əlaqəsi yoxdur. Onlar sadəcə olaraq bizdən qorxur, amma qorxmamalıdırlar, çünki biz birlikdə daha güclüyük. Amma ABŞ-da gələcək qurmaq ümidi artıq daha da qeyri-müəyyən hal alır. Bir il davam edən mübarizədən sonra Trumpın səyahət qadağası artıq 8 ölkədən gələn ziyarətçilərə tam şamil olunur. Bu ölkələrin 6-sı müsəlmanların çoxluq təşkil etdiyi ölkələrdir. Bundan əlavə isə Trump hökuməti 2017-ci ildə ölkəyə daxil olan qaçqınların sayını azaldıb. 2018-də isə onların sayı daha da azalacaq. Növbəti məqsəd isə ailə əsaslı, yəni zincir miqrasiyanı ləğv etməkdir. Bu yaxınlarda New Yorkda baş verən terror insidenti Ağ Evi buna təşviq edib. Tans meydanı yaxınlığında hücum həyata keçirməyə çalışan Akayedullah ABŞ-a ailə əlaqələrinə əsaslanan F-4 vizası ilə gəlib. Prezidentin siyasəti zəncir immiqrasiyasının son qoyulmasına çağırır. Əgər onun siyasəti həyata keçirilsəydi, bu şəxsin Birləşmiş Ştatlara gəlişinin qarşısı alınardı. 1965-ci ildən bəri mövcud olan ailə əlaqələri əsaslı immiqrasiya siyasəti qabiliyyət əsaslı yanaşma ilə əvəzlənəcək və bu, qanuni miqrasiyanı yarı-yarıya azaldacaq. Trump həmçinin qeyri-qanuni immiqrasiyaya qarşı daha sərt mübarizə aparacağına söz verib. Amma ABŞ-ın immiqrasiya agentliyi 2016-cı illə müqayisədə ölkədən 14 min daha az insan çıxarıb. Buna baxmayaraq, immiqrasiya həbslərinin sayı artıb. Bu arada isə Haiti, Sudan və Nikaraguadan müvəqqəti qorunma statusundan faydalanan insanların gələn aylar ərzində statusları başa çatacaq və onlar qeyri-qanuni olacaq. Sentyabr ayında Trump DACA, yəni valideynlərinin uşaq ikən ABŞ-a qeyri-qanuni şəkildə gətirdiyi 800 min gənc insan üçün nəzərdə tutulan proqramı ləğv edib. Kongres onlarla bağlı 2018-ci ilin mart ayına dək qərar verməlidir. Bir vəkil olaraq mən icmamı məhkəmədə qanun qarşısında müdafiə edəcəm. Amma bundan əlavə, mən icmamı burada, küçələrdə də qoruyacam və biz səsimizi ucaldacaq. New York kimi sığınacaq şəhərlər federal miqrasiya rəsmləri ilə məhdud səviyyədə əməkdaşlıq edir. Çünki onlar hüquq mühafizə orqanlarının onlara şəhərdə cinayətə qarşı mübarizə aparmalarına yardım etmələrini istəyir. Oradakı icmaları ayırmalarını deyil. Amma Trump administrasiyası buna qarşı çıxır. Belə bir yanlış təsəvvür yaranıb ki, sığınacaq şəhərlər imiqrant icmaları qoruyur. Xeyr. Onlar imiqrant icmasının üzvlərinin həbs olmaq risklərini artırır. Çünki onlar bizi həmin şəhərlər və məhəllələrə getməyə məcbur edirlər. Noyabr ayında hakim sığınacaq şəhərlərə federal yardımın kəsilməsi ilə bağlı təhdidlərin qarşısını alıb və bunun konstitusiyaya zid olduğunu deyib. Amma səyahət qadağası kimi bu məsələ ilə bağlı da məhkəmə işi hələ də davam edir. Trumpın cənubi sərhəddə böyük gözəl divar inşa etmək vədi isə hələ ki müəyyənlik qazanmayıb. Hələ ki 2018-ci ildə sərhəddə 119 kilometr uzunluğunda divar inşa olunacaq.